dünən gecə düşmən növbəti dəfə ateşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Öz dünyam vardı. Kuvvet Seyidullah'ın atasıyım. Beylerbeyi rayonu birinci şahsına kendimde yaşıyorum. Her bir insan kimi bu 24 sentyabrda müharibeden kabak seferberliğine çağrıştırıldı yapardılar. Valla güle güle onun önüne gitti dedi. Düşlerde belki yece son sözünü deme için ak yoluna. 24'ü gitti. İşte Kubatlı istikametinde ikinci defa Oktyabr'ın 21'inde Kubatlı istikametinde düşte şahit oldu. O bir sorumda oradaydı, ikisi de oradaydı. Bu keşfiyatçıydı, bir şahit olan bu atıcıydı. Birbirine habersi değil mi yerde? Vatan müdafiyesine yani kalkmak her bir insanın borcudur. Her bir insan vatanı korumalı. Bunlar da vallahi sevinir, kaça kaça gittiler. Ali başkomandanımızın Selam Camii'nin azaltıyla, seferberliğinden kısmen seferberliğinden altı yığışırlar. Füzuli Kubat istikametinde dövüşler oldu. Akırıncı dövüş yerde Kubat oldu. Orada şehit oldu. Ali başkomandanımız da şey, Allah canını sağ eylesin. Yakışıdır, bizim başkomandanımız değil, niye bilir ki o təlimatını verir. Kimse gitmelidir, maraqlanmalıdır. Bir adam hamının yanında gidip durabilmez ki. Cəm şəhidlərə, Allah rəhmət eləsin, qazilərimizə şəfa versin. Mən istərdim ki, o pis oğluma hiç olmasa, köməkli qalınlar. Biraz, nə bilim, bir tərəf qulağı eşitmir, pərdəs var, başda travma var. Böyür etdiyi yerdəki orada var, namısı bilir ki, su yoxlamadan, su yoxlayıb. Belə baxan yoxdur, yani belə demiyorlar ki, baxmıyorlar. Belə gələn gəlir, şəkil çəkir, gedir. Ne deyim, biz həyəcanlıyımı danışmaq çətindir Allah. Çox şükür ki, bizim bu körpələrimiz, hansı ki, yaşamışdı o faciələri, ondan sonra heç olmasa onlar görməsin, onlar fəravan yaşasın, onların gələcəyi naminə torpaqlarının azadlığı, bütünlüyü uğrunda kim döyüşülməliydi, alınmalıydı. Onların gələcəyinin xoş keçməsi üçün bu olmalıydı. Sağ olsun Ali Başkomandan ki, bu Azərbaycan xalqına bizim bir gözəl əskərlərlə bir işdə bir həyat, bir gözəlliyi yaşatdı. Bu azadlığı verdilər. Allah cəmi yine deyim, şəhidlərə rəhmət versin, Ali Başkomandan, Mehriban xanım, canı sağ olasın. Şəhid Quliyev Seyrullah, Xeyrullah oğlu mənim qaynımdır. Allahdan bütün şəhidlərə rəhmət diləyirəm. Qəbirlər nuruna dolsun. Seyrullah bizim evin gülən üzüydü. Allah bütün hamısını rəhmət diləsin. Qəbirlər nuruna dolsun. Şəhid çox qardaş kimi idi. Qardaşım idi. Allah hamısına rəhmət diləsin. Mən Piriyeva Gülbəz, Xeyrullah qızı, şəhid Seyrullahın batısıyam. Mən qardaşımla fəxr edirəm. Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Anasına, atasına, batısına, qardaşına səbir versin. Mən şəhid oldum, yerim gözəldir. Təki